Avtomobil yollarının təmiri və tikintisi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil yolunun 16-cı kilometrliyindən, yəni Vaz dairəsindən 30-cu kilometrinə dək, yəni Sumqayıta qədər olan 14 kilometrlik hissəsində təmir bərpa işlərinin ikinci hissəsi davam etdirilir. Yol örtüyünün aşınma qatı frezlənərək kənara daşınır. Örtüyün deformasiya uğramış hissələrə xüsusi texnika vasitəsilə sökülərək qaldırılır. Yatağın yararsız quruntu qazılaraq çıxarılır. Əks dolğu işlər görülərək yol yatağı yenidən tikilir. Ardınca yeni yol əsası inşa edilir və hamarlayıcı lay, asfalt beton örtüyü döşənir. Bunun ardınca frezlənmiş və hamarlayıcı lay döşənmiş ərazilər iri və xırda dənəli olmaqla 2 laydan ibarət yeni asfalt betonu örtülür. Vətəndaşların rahat gediş gəlişinin təmin olunması istiqamətində aparılan işlər zamanı avtonəqliyyat vasitələrinin hərəkəti hissə isə qismən məhdudlaşdırılır. Məhdudlaşma tətbiq edilən ərazilərdə hərəkət əks istiqamətdə iki tərəfli olaraq təmin olunur. Bu yüzden sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları və təmir tikinti aparılan ərazilərdə quraşdırılan müvəqqəti yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunur. Artıq Vaz dairəsi deyilən əraziden başlayarak Ceyranbatan qəsəbəsi istiqamətində 4 kilometrlik hissədə qeyd olunan işlər görülərək yekunlaşdırılıb. Növbəti 1 kilometrlik hissədə isə sadalanan işlər davam etdirilir. Magistralın təmir bərpa işləri aparılan 14 kilometrlik hissəsinin yol ayrıcında quraşdırılmış əyri xətli dəmir tirlərə sökülərək beton ara kəsimlərlə əvəzlənib. Təmir bərpa işlərinin birinci hissəsi üzrə magistralın 30-cu kilometrliyindən, yəni Sumqayıtdan 16-cı kilometrinədək, yəni Vaz dairəsinə qədər olan hissəsində yenidən qurma işləri artıq bitib.